Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda belə bir iki otaqlı, tam təmirli, kupçalı həyət evi çəkib təqdim edirəm. Hal-hazırda evin çöldən görünüşünü çəkirəm, belə bir görünüşü var. Bura evimizin çöldən görünüşüdür. İki otaqlıdır, kupçalıdır. Belə bir həyəti var. Burada solda yerləşir evimizin sanitar qovşağı, aksesuarlar quraşdırılır. Həyətin bir daha çəkib göstərirəm, belə bir həyəti var. Qazı, suyu, işığı çəkilib, yaşayışa tam hazır vəziyyətdədir. Burada yerləşir evimizin mətbəxi, kombi xəttləri çəkilib. Nəzərinizə çatdırım ki, bu kupçalı evdir. Kupçalıdır, iki otaqlıdır, münasib qiymətə satılır. Burada yerləşir evimizin birinci otağı. Burada sütun otaqları komplekt çəkilib. Işıqlı evdir, səliqəli evdir. Start qiymət 30.000 manatdır, yəni. Real müştəri indirmə olacaq. Bu da evimizin ikinci otağı. Gördüyünüz kimi, iki otaqlı, tam təmirli, kupçalı. Qiymət 30.000 manatdır, real müştəriyə indirim olacaq. Yerləşdiyi yer Xırdalanda, parka yaxın bir ərazidə yerləşir. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, bizimlə əlaqə saxlayın. Gələk çəkdiş edək, satılmasında yardımcı olun. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın, sağ olun, var olun.